Qırğızistan sərhəddəki münaqişə ilə bağlı Tacikistana əsassız olaraq ittiham etmək üçün sosial şəbəkələrdən yararlanır. Yeniyavaz.com xəbər verir ki, açıqlamanı Tacikistanın Milli Təhlükəsizlik üzrə Dövlət Komitəsi yayıb. Qırğız Respublikası sosial şəbəkə vasitəsilə Tacikistanı münaqişəni davam etdirməkdə ittiham etməyə cəhd göstərir. Bunların heç biri reallığı əks etdirmir. Tacikistan Respublikası və Qırğız Respublikası ilə dövlət sərhədində vəziyyətin sabitləşməsi üzrə cəhdlərimiz 2022-ci il sentyabrın 15-də uğursuzluqla nəticələndi. Qırğızistan silahlı münaqişəni davam etdirir və problemin danışıqlar yolu ilə həllindən imtina edir. Məlumat da vurğulanıb. Qeyd edək ki, hazırda Tacikistan-Qırğızistanın dövlət sərhədində döyüşlər gedir.